Neçə ildir müəllim kimi çalışırsınız? Axşamınız xeyir. Artıq mən də o azlığın içində deyiləm. Mən artıq ərizəmi yazmışam. Bəyərlər siz məndən soruşduğunuz məktəb, bəli, mən 116 nömrəli məktəbdə işləyirdim. Fəqət bu dediyiniz səbəblərdən artıq... Konkret olaraq səbəbi deyil. Ərizəni yazdım. Çünki, belə deyək, bir çox problemlər, məktəbdə müəllimlərin yəni, sistemi qani etmədiyinə görə, məktəb sistemi qani etmədiyinə görə... Məktəb sistemi deyəndə konkret hansı bəndlər yer alır? Yəni, belə deyək, bu sosial şəbəkələrdə müəllimlərin bir üzv olduğu qruplar var. O qruplarda açıq-aşkar hər şey görünür. Yəni, belə deyək, kargüzarlıq məsələləri, sənədləşmənin müəllimləri çox incitməsi, nə bilim, BSG, KSG, yəni, belə deyək də, sənəd-sünəd işlərinin çoxluğu uzbatından, şəxsən mən bir yaradıcı insan kimi, bunların hamısının əleyhiniyəm. Məndən ötürü həmişə belə olub ki, mən girim dərsə, dərsimi verim. Ta elə, mən müəllim işləməyəm. 2001-ci ildən bu yana, universiteti 2000-də qutarmışam, 2 ilə yaxın əskərliyi çəkmişəm. O vaxtdan bəri mənlə təhsillə məşğulam. Çox yerlərdə işləmişəm. Çağ öyrətimdən tutmuş, belə deyək də, müxtəlif kurslara kimi. Amma ya belə deyək də, mən sırf repetitordan travma müəllim dedi, bəli, mən repetitorla məşğulam. Şəxsən hər il mənim, hər il dərsliyim tələbələrdən prezident təqaüdçüsü var. Zahar müəllim, siz repetitorla məşğul olursunuz, eyni zamanda məktəbdə müəlliminiz və bildirək ki, Sabah Saxlı Məktəb komandasının sizin məktəbdən ayrılmanızla bağlı xəbəri yox idi. Biz sizi hələ də 116 nömrəli məktəbin müəllimi kimi görürüz. Biz verişdən öncə də maraqlandı, siz dediniz ki, bəli, məni 116 nömrəli məktəbin müəllimi kimi. Məsəl üçün, deyirsiniz, repetitorla məşğulsunuz, müəyyən bir məbləq qazanırsınız. O məbləği sırf məktəbdən qazansaydınız, sizin üçün də rahat olardı mı? Siz də daha özünüzü, potensialınızı xərcləyərdinizmi? Əlbəttə ki, yox, bir şey, potensialı müəllimlər, müəllimlərin ki, ay məktəbdə maaş azlığına görə müəllimlər potensialını tam ortaya qoymur, bu da yanlış olardı. Bir çox mənim hörmət elədiyim müəllimlər var ki, repetitor işləməsə belə, bütün canını və bacarığını məktəbdən qoyurlar. İstisna hallardır. Yox, istisna deyil. Yarıdan çox müəllimlər mən tanıram ki, məktəb sistemində var yüzünü qoyurlar. Sistem yanlışdır. Sistem, biri var təhsil, biri var təhsilin imitasiyası. Biz bu dəqiqə, məsələn, dünya standartlarına baxanda, mən demirəm, dünya standartlarına uymalıyıq. Çünki dünya başqadır, burada məhəlli, əlbəttə ki, biz Azərbaycanlıyıq, bizim uşaqlarımız, şagirdlərimiz Avropa uşağı deyil. Bizdə tam başqa situasiyalar mövcud olur. Sadəcə, bax belə deyək, 30-35 nəfərlik sinifdir. Müxtəlif cinsli, müxtəlif dünya görüşlü, müxtəlif ailələrdən bu qabaqlar bəlkə də işə yarayardı. Ancaq globallaşan dünyanın mənzərəsində bu dəqiqə bunları hamısını bir yerə yığsa, müəllim nə qədər istəsə də ki, dərsini keçsin, o da alınmır. Çünki sinifdə dərsi qurmaq olduqca çətin bir prosesi çevrilir. Hətta istəsən belə, sən o nəticəni ala bilməsən. Zahar müəllim, sırf bu məqamın üzərindən istəyərdim, söhbətimizi davam elətdirək. Sinifdə işi qurmaq çox çətin bir prosesə çevrilir, deyirsiniz. Ancaq repetitorluqda, konkret olaraq repetitorun öhdəlikləri var, valideyn qarşısında və abituriyyət qarşısında və deyirsiniz ki, mənim hər il ən azı bir iki yüksək təqaüdə layiq görür, o deməkdir ki, universiteti qazanır, yəni nəticələr var. Və verilişi hazırlanırken biz araşdırdıq ki, əslində kişi müəllimlər o qədər də az deyil, sadəcə onlar məktəbə getmirlər. Deyirlər ki, məktəbdə bax sizin bu dediyiniz yazı pozu işləri, yeni qaydalar müəllimin biraz da yükünü artırır və repetitor kimi bizim yazı pozu işimiz yoxdur, biz dərsimizi keçirik və əvəzində daha yaxşı bir gəlir əldə edirik. Mən bu yerdə böyük şəxsiyyət olan Atatürk'ün sözlərini alamaq istəyir. Bu hamı bilir. O bir məşhur bir hekayə bir var. Deyir ki, soruşurlar ki, nazirlərin maaşı nə qədər olsun? Bir söz deyir ki, öyrətmənlərin maaşını keçməsin. Bunu hamı bilir. Yəni, biz nə qədər də burada müzakirə eləsək, hər şey gələcək, maddi məsələlərin üstünə gələcək. Çünki, belə deyək də, bugünlər ki, bugünkü Azərbaycan reallığında müəllimin üzərinə qoyulan cəmiyyətdə tələblər ki, qoyulur, o tələbləri məktəbdən verilən maaşla onları ödəmək mümkünsüzdür. Bunu hamı bilir. Kişi müəllimlər, bəli, siz deyiniz kimi, mən şəxsən o qədər bu dəqiqə repetitorla məşğul olan, çox gözəl, məktəbdə işləməyən, o qədər gözəl insanlar tanıyıram ki, hər il gözəl nəticələri var, yəni adla tanınırlar.
İnsan müəllimliyini eləyir, təhsilini verir, sadəcə öz qurduğu sistemdə. Bilirsiniz, sistemi dəyişmək lazımdır. Məktəb sistemində çatışmayan cəhətlər, bunun üçün gərək ayrıca bir veriliş açıla ki, məsələn, hər an öz fikri ola bilər, ancaq bu fikirləri dinlənilmir axı.